Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Mənə ən çox verilən suallardan birisi də budur ki, müəllim, biz blok fənlərindən əsas fənləri yaxşı bilmirik. Məsələn, 3-cü qruplarda bəzən tarixi, Azərbaycan dilini, 2-ci qruplarda riyaziyyatı, 1-ci qruplarda deyək ki, kimyanı və müəllim, biz bunu necə eləyək? Biz qrupumuzu dəyişək, yoxsa nə məsləhət bilirsiniz deyə belə suallar verirlər. İlk öncə əziz dostlar, onu deyim ki, 11-ci siniflərdirsə, qəti şəkildə qrupun dəyişdirilməsi tövsiyə olunmur. Çünki əgər siz hər hansı bir qrupu dəyişdirsəz, siz artıq burada geriyə düşəcəksiniz. Bəs bunu necə eləmək olar? Bunu aradan qaldırmanın ən gözəl yolu, ilk öncə zəif olduğunuz fən onsuz da zəifdir və siz ona öz potensialınızı, bütün enerjinizi ona sərf eləsəz, əlinizdə olan digər imkanlarınız yaxşı olan, yaxşı yaza bildiyiniz, orta statistik bal toplaya bildiyiniz fənlərə də olan fikriniz yayınacaq və siz zəif olduğunuz fəndə çox qaldıra bilməyəcəksiniz. Güclü olduğunuz orta statistik balınızın güclü olduğu ortadan yuxarı olan fənlərdə də aşağı salacaqsınız və bu da sizin ümumi balınıza təsir edəcək. Ona görə mənim bir müəllim olaraq sizə tövsiyəm, ilk öncə əlinizdə olan orta statistik balınız, imtahan göstəriciniz olan fənləri daha da yaxşı təkmilləşdirilməsidir. Çünki onsuz da sizin onları öyrənmə potensialınız zəif öyrənmə potensialınız olan fəndən daha güclüdür. Ona görə ilk öncə ən güclü fənlərə odaqlanmanız lazımdır, fikrinizi cəmləməniz lazımdır və onların orta statistik nəticələrini yuxarı qaldırmalısınız. Əgər məsələn deyək ki, siz tarixdən və Azərbaycan dilindən 70 bal toplayırsınız, riyaziyyatdan 30 bal toplayırsınızsa, siz tarix və Azərbaycan dilinin balını 85-ə 90-a qaldırmağı hədəfləməlisiniz ki, onsuz da siz riyaziyyatdan zəifsiz və qavraya bilmirsiniz. Əgər siz o riyaziyyatın 30 balını 60 bala, 70 bala qaldırmaq üçün o enerjinizi sərf edəcəksiniz. Əlinizdə olan o 60 ballıq, 70 ballıq olan Azərbaycan və tarixi olan diqqətiniz azalacaq və onlarda da nə edəcək? Düşmə baş verəcək. Və bu da ümumi fənnin, balın düşməsinə gətirib çıxardacaq. Ona görə fəndə itirdiyiniz balların bir hissəsini buradan kompensasiya edə bilərsiniz. Bəs zəif fənnin, deyək ki, 30% yazırsansa, sən bunu 100% edə bilməzsən, amma necə 60% edə bilərsən? Əziz dostlar, müəlliminiz həmin sizin hazırlığa getdiyiniz və yaxud da kursda olduğunuz və yaxud da orta məktəbdə dərs keçən müəlliminizin yanına yaxınlaşırsınız. Siz həmin fəndən cəmi 10 dənə mövzu götürürsünüz, 10 dənə. Ən çox imtahana hansı mövzulardan düşürsə, o mövzuları götürürsünüz və o mövzuları başlayırsınız mənimsəməyə. O mövzuları öyrənirsiniz və imtahana qədər ancaq o mövzulara enerjinizi verirsiniz. Yəni, bu o demək ki, siz 70%'lik verəcəyiniz enerjinin 35%'ni, 50%'ni deyək ki, verirsiniz riyaziyyata, yerdə qalan enerjinizi də verirsiniz digər fənlərin yuxarı qaldırılmasına, yəni imtahan ballarının yuxarı qaldırılmasına. Və bu zaman siz bal artımını eləyə bilərsiniz. Məsələn, deyək ki, siz birinci imtahanda 300 bal hədəfləmişsinizsə blok fənlərindən, amma indi hal-hazırda toplayırsınızsa 200 bal, bunun da nəticəsi əsasən riyaziyyatdan zəifsə və siz onu 300 bal eləyə bilməsəniz, ən azından 250 bala qədər bunu qaldıra bilərsiniz. Bunu da eyni şəkildə. Amma siz riyaziyyata özünüzü kökləsəz və digər fənləri siz yaddan çıxartsaz və o zaman nə olacaq? Siz əlinizdə olan o 60-70%'lik fənlərdə diqqətinizi verə bilməyəcəksiniz, onlardakı bal aralığınız da düşəcək aşağı və siz riyaziyyatı da istədiyiniz qədər nəticə əldə edə bilməyəcəksiniz və nəticə etibarilə sizin ümumi balınız necə düşəcək. Ona görə əziz dostlar, önəmli olan çox oxumaq deyil, önəmli olan necə oxumaqdır, necə strategiya belirləməkdir və yola necə davam etməkdir. Bunu öyrəndiyiniz müddətcə siz imtahandan uğurlar əldə edə biləcəksiniz. Bütün dostlarıma uğurlar.